Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Ermənistanın Müdafiə Nazirliyi erməni əsgərinin Azərbaycan ərazisindən keçməsini təsdiqləyib. Yeni Sabah Az Armenia News'a istinadla xəbər verir ki, bu barədə Ermənistan Müdafiə Nazirliyi məlumat yayıb. Müqaviləli hərbi qulluqçu Ermənistan Silahlı Qüvvələrinin saylı hərbi hissəsinin əskəri Katanyan 8 iyun tarixində duman ucubatından səmti itirərək Azərbaycan Silahlı Qüvvələrinin nəzarətində olan əraziyə keçib.